Azərbaycanda yeni müavinətlər təsis edilir. Axar.az xəbər verir ki, bununla bağlı məsələ Milli Məclisin ötən gün keçirilən iclasında müzakirə çıxarılan sosial müavinətlər haqqında qanuna təklif edilən dəyişiklik əksini tapıb. Dəyişikliyə əsasən, himayədar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşına dək əlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə aylıq, himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alınması üçün isə birdəfəlik müavinətlər təsis edilir. Himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alınması üçün müavinət himayədar valideynlərlə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum arasında uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlanıldıqdan sonra ildə 4 dəfə mart, iyun, sentyabr və dekabr aylarında ödənilməklə həmin müqavilənin qüvvədə olduğu müddətə təyin edilir. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib.